Hazırda Azərbaycanda media haqqında qanun layihəsi hazırlanır. Yaxın günlərdə sənəd təsdiqlənməsi üçün Milli Məclisə təqdim ediləcək. Yeni hazırlanan qanun layihəsinin icrası ilə jurnalistikada arzu olunmayan hallar aradan qalxacaq. Media eksperti Müşfiq Ələsgərli qanun layihəsinin tətbiqinin media sahəsində daha peşəkar mühit yaradacağını açıqladı. Müşfiq Ələsgərlinin sözlərinə görə yeni qanun layihəsində bir sıra yeniliklər var. Bunlardan ən başlıcası onlayn medianın tənzimlənməsi ilə əlaqədardır. 20 il müddətində onlayn media gündəmdədir və Azərbaycan media məkanında böyük bir yer tutur, amma indiyə qədər onun tənzimlənməsi üçün hüquqi baza yoxdur. Hal-hazır ki, yeni hazırlanan layihə həm də onlayn medianın fəaliyyətini tənzimləyəcək. Məsələnin birinci tərəfidir. İkinci, ən üstün cəhət ondan ibarətdir ki, Azərbaycanda indiyə qədər informasiya dövriyyəsini nəzərdə tutan çoxsaylı qanunlar vardı. Mənim təqribi hesablamama görə 8 birbaşa qanun var, 7-yə yaxında dolayısıyla aidiyyatı olan, bu sahəyə aidiyyatı olan qanunlar var. İndi bu qanunlar hamısı birləşdirilir və vahid bir sənəd halına salınır. Bu da qanunun üstünlüyüdür. Artıq medianın bütün subyektləri, yəni onlayn media, çap media və audiovizual media eyni qanun əsasında tənzimlənəcək və bu da çox ciddi bir effekt verəcək. Qanun layihəsinin digər üstün cəhəti isə media subyektlərinin strukturlaşmasını və standartını nəzərdə tutmasıdır. İndiyə qədər hər bir fərd sosial şəbəkə üzərində bir hesab açıb, oradan yayımlanan fikirlərini çiv qurumu kimi təmsil edirdi. Yəni, onlayn TV-lər, onlayn radiolar və s. və ilaxır, bilirsiniz ki, günümüzdə çox məşhurdur. Əslində, bu fikir pürülazimə yola açır, bir baxımdan yaxşıdır. Amma məsələnin o bir tərəfi var ki, həm də söz azalığından suistifadəyə yol açır. Yəni, bu adamlar, deməli, yaratdıqları o dırnaqarası çiv qurumlarında çiv standartlarını deyil, özlərinin standartlarını tətbiq edirlər ki, bu da çox vaxt, belə deyək ki, media sahəsində çox neqativ proseslərə yol açmış olur. İndiki hazırlanan yeni qanun layihəsində audiovizual, eyni zamanda onlayn yayımlanan çivlərin standartı nədir, strukturu necə olmalıdır, bunlar necə strukturlaşmalıdır, bunların hamısı haqqında çox aydın şəkildə təsəvvür verilir. Media eksperti bildirdi ki, media haqqında qanun layihəsi həm də jurnalistlərin statusları ilə bağlı məsələyə aydınlıq gətirəcək. Avropa ölkələrinin qanunvericiliyində sərbəst jurnalistlərin statusu barədə bir sıra müddəalar var. Bunlar faktiki olaraq mövcud olsalar da hüquqi cəhətdən tanınması baxımından problem yaşayır. Avropa ölkələrinin hətta çoxunda bu günə qədər geniş yayılmış hallardan biri freelance, yəni sərbəst çalışan jurnalistlərlə bağlıdır. İnternet medianın inkişafı zaten onların daha çox yayılmasına belə deyək ki, təşviq edir, stimullaşdırır. Buna baxmayaraq çox az sayılı ölkələrdə freelance jurnalistlərin statusu barədə qanunvericilikdə hansısa müddəalar mövcuddur. Bunlar de facto mövcud olsalar da de jure tanınmaq baxımından problem yaşayırlar. Azərbaycanda bu gün hazırlanan yeni qanun üstünlüklərindən biri həm də freelance jurnalistlərin hüquqlarının tanınması ilə bağlıdır. Bütün bunlar çox ciddi şəkildə yeniliklərdir və hesab edirik ki, nəinki Azərbaycan media məkanı üçün, ümumiyyətlə Avropa üçün bir sıra yeni anlayışların formalaşdırmış olur və yeni standartları tətbiq etmiş olur. Qanunun indiyə qədər peşəkar mühitdə müzakirəsi keçirilib, bildiyim qədər qanunun hazırlamasında koordinator funksiyasını yerinə yetirən media agentliyi ayrı-ayrı media qolları ilə, yəni onlayn media qurumları ilə bir, çap media qurumları ilə bir və deməli elektron media qurumları ilə bir qrup olaraq bu qanunun müzakirəsini keçirilib. Bu media ictimaiyyəti ilə artıq məsləhətləşmə və deməli müzakirənin keçirilməsidir. Müşfiq Ələsgərli onda qeyd etdi ki, qanun layihəsi tam hazır olduqdan sonra ictimaiyyətə təqdim olunacaq.